Bu çəmidə lam hərfi var. Bilirsiz, lam hərfinin bir neçə mənası var. Hələ bir də fəmlərin bir neçə mənası var, rəqəmlərin mənası var, hərflərin də bir neçə mənası var. Bura çəmin əvvəldə litəqriqa sözü var. Lam hərfi burada nə üçündür? Çünki ləmin biz mənasını bilməsək düzgün məna verə bilməyəcəyik. Bu gün var da Quran tərcüməsini əllərin götürürlər özə nələrsə hiss edirlər, bilirlər, çox gülməli variantlara düşürlər, gülməli anda yaşayırlar. Tərcümə ilə sifayətli bədəm illərin 30-dan 40-ın ilin, 50 ilinin ömrünü ruhani təsirinə, ilahiyat e, ixtisasına verən adamlarla danışmaq istəyir. Tərcümə ilə desən ki, ayağ hardan çıxarsam öz əqidə və iddiyə va sub qalacaq. Kəlməni düzgün tərcümə eləməsəm, hərfi belə düzgün tərcümə eləməsən, ən azından orada sən özü bir yavr etmiş olacaqsan. Letaqreqa Burda gər qolsun. Burda gəlmək gərq olsun. E, olsun Sözün əvvəlində ləm hərfi var. Ləmin də bir neçə mənası var. Burda halısı mənaldadır. Desən, bu fərq mənaladı başa düşüb deyəsən. Burda ləm hərfi odə lamə aqibət. Aqibət yəni ki son. Sonluq üçün, sonluğu bildirən bir ləmdir. Nəinki qəyyət. Qəyyət yəni hədəf. Yəni Ə e, hızı gəminin köhnəldir və o da deşir. Hədəfi bu deşmək deyildi. Hədəfi bunun ağibəti idi. Müəyyən şeylərə ki deyəsiz, müəyyən şeylərə görə bunu deşir, köhnəldir. Nəncə hədəf sıfır gəminin damage deşməli idi. Yəni məqsəd burda cəmaati batırmaqdır, sadəcə cəmatın nə günahı var idi? Münəccim ensən elə düşünsəm, əslində isə belə bir şəxsiyyət gəlsincə malatı musula batırsın, mümkün deyil. Və burada bu məğlı e, kəlmə var, həm o aidə 71-ci adidir ki, Lituriga daha da olsa, Lituriga əhləqə Cəminin sakinlərinin batar suda Musa'nın düşüncəsini əsasən cəmağa batacaq suda. Amma Xızır tam başqa bir şey düşünmüşdü. Sənin bu əməlin ləqad zi itel şeyən imra. Sən çox pis iş gördün. İmra kəlməsinin mənası ərəb dilində böyük günaha deyirlər. Çox məğlidir, ha? Musa peyğəmbər bir növ ittiham eləyərdi. İttiham deyə Xızra qarşı bunu irəli sürür ki, sən ləqad zi itel lə şeyən imra. Sən böyük günah elədin. Bəzi halda bax Musa'nın belə davranışı sözü odimidir ki, həqiqət də odur. Biz əvvəl oxumuşuq, deyilir ki, Qurani-Kərim bəzi ifadələri var ki, o tərəfin düşüncəsinə görə də nəyəc Allaha görə. Məsələn, Qurani demiş, ya Musa peyğəmbər dövründə danışmışıb, Musa peyğəmbərə Firqon kafir deyildi ki, Musa sən kafirsən. Onda həqiqətən də Musa kafirdi. Onun düşüncəsində kafirdim olsa, həqiqətdə yox. Yəni sən Musa mən Firqonun Allahlığını danırsan, küfr edirsən deyə kafirsən. O, onun fikrindədir. Bax burda da İmran kəlməsi Musa'nın fikrini əsasən Xızırı bəğ günah eliyib. Amma həqiqətə Xızır günah etməmişdi. Onun düşüncəsinə görə idi o. Cübranın şanı abzas varı. Peyğəmbər istiqfarla günahından. Və bu ayın həm həmisi, həmisi belə mənası anlamayanlar peyğəmbərə günah nisbətini verirlər. Fətlə sövsən birinci və ikinci ay arasında peyğəmbər səhici biz fəthelədi Məkkəni ta Allah səndən günah bağışasın. Başqa məcəfət ehtiyaz var idi. Əgər məcnunluq var isə tövbələrdir. Nə əzəvəziyyətse, məcətlər burdan Mədən şəhərindən məhz ki məcəffət ilə uğur əziyət çəkdilər. Buna ehtiyac var. Nə vaxtdan tövbənin şərti, eee, günahların başa çatmasın şərti harasa fət eləməli idi. Yəni orada insanların düşüncəsində olan günah deyil, nəinki Allahın nəzərində olan günah. Ki o barda inşallah bizim dərsimiz olacaq, davam eləyəcək və mən onu etibola qoyacağam ə hənəs surəsinin təfsiri barəsində çünki bəzi yerləşdirilməsi artıq olacaq. Hər halda bizim özümüz o deyil. Yəni Musa peyğəmbərin düşüncəsində o böyük günah idi bu. Nənç təcibli bir şok yaşayan bir şey. Möcəzə yox idi burda möcəzə filan. Sən günah eləmisən. Xızra deyim Musa peyğəmbər. O ıı, şəxsiyyət Musa peyğəmbəri yadında saxaca. Ha sən mənə söz verdin 70-ci ayədə. Axı sən məndən söz verən ki, sən el, elə təslimətdisən, susacaqsan, səbirliyəcəksən, axı 70-ci ayədə. Axı mən sənə dedim, sən məndən dözə bilməyəcəksən. Musa Peygəmbər həmin anda yadına düşür öz vədəsi və, və üzrxahlıq edir ki, üzrxahlıq edirəm sizdən. 73-cü 3-cü ayədə məğluməozu var, deyir ki, məcəbbən mən bunu elədim, mən sənin qarşı çıxdım, mən danlama. Mən e, sənə verdiyim vədədən qəfələt elədim, bir anlıq yaddan çıxdı, yaddan çıxmalı, çünki o halda insan görəndə təəccüb eləyər ki, sən gəmi niyə batırırsan, deşirsə? Ora cəmaat bata bilər. Musa peyğəmbər ikinci gəmi e, batacaq, batırmaq üçün bunu edir. Amma Xızır başqa məqsəddən, cəmaəti qorumaq və gəminin qorumaq üçün o gəmi kötərtmişdir. Musa zəhnə görə nə idi? Cəmaəti batırmaq üçün gəmi deşirsən. Qəza tə düşnürdü, cemaatı və gəminin qorumaq üçün cəmlə deşir. Baxın, bir də haçədən fərqli-fərqli məna alır. Və mən qəflət elədim. Bu məsələ o qədər mühüm idi ki, mən yadından çıxdı, gəminin çökməldilməsi o qədər mühüm idi ki, mən yadından çıxdı ki, siz e, sizə mən söz vermişəm. Bu birinci məsələ, ikinci ayədən, 73-cü ayədən, Təh surəsinin 73-cü ayədən əla gələr məlumat. Ə e, mənim üzərimə böyük bir ağır məsuliyyət qoyma ki, məni sən belə gəlib burada məsələn Daniyal Həsən yaddan çıxım məsələn elə qədər ki, məsələn mən gördüm, qəflət elədim. Mənə sən e, danlamayasam, üzərinə böyük bir təklif qoymayasan və mənimlə sən mülayim e, e, rəftar eləyəsən. İndi olub da belə deyək bizim dilimizdə. Yaxşı, görək indi başqa məsələ nədir burada? Bura suallar var. O boyda gəmidə, indi gəmi nə boyda olub, indi mən bilmirəm, uzunu, eni. Gəmi deyəndə qayıqdan böyük bir şey. İnsan zehində canlanır gəmi deyəndə nə deməyə gəmi. Onda başqa adam yox idi ki, Sırh Musa peyğəmbər etazladı. Nə edirdi digərləri? Musa peyğəmbər kimi bu xızla qarşı belə deyək, çıxmadılar. Onu boşan çəkindirmədilər. Görürsən, bu məsələ çox ani oldu. Cəmal hiss eləmədilər bu məsələni. Hər halda necə oldu ki, e, bə də biz də hələ ikinci cəhətdən belə bırnı qanamadı. Necə oldu ki, heç bir zərərə qədər təsir eləmədi. Yaca mə bunu görmədilər, ya elə cəld hərəkət elədi ki, xızır heç kim görmədi, hiss eləmədi. Musa peyğəmbər bunu gördü. Heç kim cana ziyan dəymədi, heç kim batmadı. Bu nə deməklə? Təbii ki, bu suallara biz e, bir dəfəlik qısa cavab verə bilərik, mümkün de olmasın. Hər bir halda bizim bilmədiyimiz şeylər də var və yaxud da ki, bizim az bildiyimiz şeylər var. Belə burda məlumatlar e, biz ələ yetə bilərik ki, mümkün də bu adam xızır taxtanı, və deməsən biz pol deyə döşəmə dəridə. Taxtanı cəmiyin taxtasın. Bu döşəmədən çıxartsın. Bu məna ola bilər. Mümkündür burada ə e, yalnız yəni, bir vaxt deşmək, deşmə tez ola bilər və deşmək üçün də müəyyən bir e, vaxtdır. Yəni bir zərbiyə dəşəsən, cəminin, qeyd, taba, döşəməsincə mə görə bilər ki, bura nəsə iş gedir, səs-küy var. Çox ki mə ki, orada bir taxtanın birini çıxarıb. Belə bir şey insanın zehninə gələ bilər ki, bunlar cəmaat birini bunu hiss eləmədilər, görə bilmədilər. Ar onu oldu. Nədir oldusa, ola bəsənca mal başqa yerdə durmuşdular. Musa nə Xızır yan beər idi ya, bular öz tərəflərində taxtanın birin çıxaranda Musa bunu görəcək, məcəllə. Ki həmin anda da o gəmini qaydayaş təmirlədir, düzəltdi. Ta heç bir ziyan falan olmadı. Bu birinci məsələ. Müəllim, yəni o ə, Xızır Mursan bir yerdə gəmdən düşdülər.